Akşamınız hayır değerli izleyiciler. Bugün müxalifət lideri Əli Kərimli ilə söhbəti dinləyəcəksiniz. Suallarımız ağırlıqlı olaraq prezident seçkiləri ilə bağlı olacaq. O cümlədən müxalifət nəyə görə bu seçkiləri boykot edir suallarının net cavabını da ala biləcəyinizə ümid edirəm. Müxalifətin boykot taktikasının tənqidçiləri, hökumətin və müxalifətə müxalifət olanların argumentlərinə münasibəti də öyrənməyə çalışacağıq. Həm də əlbəttə əhalinin indiki sosial durumu fonunda onun seçkiyə münasibəti müxalifətin qərarına nə dərəcədə təsir edib kimi məsələlər. Lütfən yayını bəyənin və paylaşın, kanalımıza abunə olun. Əli bəy İlham Əliyev öz ömürlük hakimiyyət arzusunu reallaşdırmaq üçün Azərbaycanı Avropadan uzaqlaşdırıb mərkəzi Asiyalaşdırmaq istəyir. Ancaq belə görünür ki, heç mərkəzi Asiya və MDB də avtoritar rejimlər üçün artıq komfortlu yer olmayacaq. Qazaxıstan prezidenti Tokayev 2026-cı ildə prezidentliyə yenidən namizəd olmayacağını və hazırki prezidentlik müddəti başa çatdıqdan sonra hakimiyyətdən gedəcəyini açıqlayıb. O biri tərəfdən də MDB məkanının ən qəddar diktatoru və İlham Əliyevin dostu Lukaşenko da eks-prezidentliyə hazırlaşır. Mərkəzi Asiya və MDB diktatorları nəyin mesajını alıblar? İlham Əliyevin də prezident seçkilərini 2025-ci ildən 2024-cü ilə çəkməsi həmin proseslərlə mi bağlıdır? Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. MDB məkanında da sizin qeyd etdiyiniz kimi çox maraqlı proseslər gedir və mən sizin icazənizlə Putinin ətrafındakı başqa bir avtoritar rejimin də belə deyək, dişlərini necə əsdiyini bura əlavə eləyim. Biraz uzaq olsa da, amma Venezuela avtoritarlar klubunda önəmli dövlətlərdən biridir. Və Venezuelanın diktatoru Maduro da uzun müddət ki, Rusiya və Çin avtoritarizminə və totalitarizminə söykənərək iqtidarını qoruyub saxlayır. İndi orada da çox ciddi proseslər gedir. Mən çox qısaca bu hər üç avtoritar rejimdə baş verən dəyişikliklərə izləyicilərimizin diqqətini cəlb edəcəm. Sonra da sizin sualınızdakı başqa məqamlara cavab verəcəm. Əvvəla vurğuladığınız kimi Qazaxıstanda çox önəmli proses gedir. Qazaxıstan prezidenti Tokayev artıq 26-cı ildən prezident olmayacağını, bunu ciddi şəkildə xalqın qarşısında vəd eləyib və deyib ki, bir müddətdən artıq orada prezidentlik konstitusiya ilə 7 illikdir, amma bircə dəfə prezidentin seçilmək hüququ var və bu müddəa Qazaxıstanın ərazi bütövlüyü və unitarlığı qədər önəmli bir müddəadır və onun dəyişməsindən söhbət gedə bilməz. Məncə cəmi 2 ildən sonra əgər Tokayev bunu dəyişəcəksə, belə ciddi açıqlama verməzdi, çünki Qazax xalqının qarşısına bir daha çıxa bilməz. İndi çox bəş danışıb, bundan sonra geriyə yol qalmayıb. Yəni, əgər prezidentlik müddətinin dəyişməsini ölkənin ərazi bütövlüyü, onun unitarlığı ilə müqayisə edibsə, deməli ki, körpüləri yandırıb və doğrudan da öz daxili qərarını verib ki, artıq 2026-cı ildə başqa bir şəxs Qazaxıstanın prezidenti olacaq. Əslində, Tokayevin bu davranışı təəccüblü də deyil, çünki Tokayev bir müddət bundan qabaq prezidentin ailə üzvlərinin vəzifə tutmasını, hətta yaxın qohumlarının vəzifə tutmasını qadağan edən qanun da qəbul edib və artıq özünün də vəd elədiyi kimi müddəti başa çatır, amma öz klanını da ciddi şəkildə yaratmayıb. Deməli ki, Qazaxıstan böyük dəyişikliklər ərəfəsindədir və Tokayev təkcə prezidentlikdən əl çəkəcəyini, könüllü şəkildə yeni seçkilərə şərait yaradacağını vəd etməyib. Elə bu günlərdə Rusiyanın hətta birinci kanalda daxil olmaqla bütün televiziyalarının yayımını Qazaxıstanda dayandırıb. Paradoksa baxın, bizim acınacaqlı durumumuza baxın ki, Azərbaycan, o Azərbaycan ki, ötən əsrin 80-ci illərində bütün SSR-də milli azadlıq hərəkatlarının öncülüydü, bayraqları idi. İndi Azərbaycanda Putinin mətbuat konferansı İlham Əliyevin tapşırığı ilə 4 saat ərzində canlı gedir ATV-də, ITV-də. Amma Qazaxıstan Rusiyadan bu qədər asılı ikən, öz ərazisində Rusiya televiziyalarını dayandırır.
Belarusda da çox maraqlı proses gedir. Qısaca vurğulayım ki, xüsusi qanunvericilik aktı ilə Lukaşenko nəzərdə tutur ki, prezidentin özü və ailə üzvləri prezidentlik dövründə baş verənlərə görə mühakimə oluna bilməz. Yəni özünə immunitet yaradır və ailə üzvlərinə. Lukaşenko 30 ildir hakimiyyətdədir və indiyə qədər belə bir ehtiyac hiss eləməmişdi. İndi nəyə görə belə bir ehtiyacı hiss eləyib? Ona görə də çox müşahidəçilər hesab edirlər ki, Lukaşenko da eks-prezident olmanı gözə alıb nəhayət. Deməli, 30 il ərzində buna eks-prezident olma yadına düşməyib, eks-prezidentin təhlükəsizliyi ilə bağlı təminatları qanunvericiliyə daxil etmək yadına düşməyib, indi isə yadına düşüb ki, bəs eks-prezident olsam mən və ailə üzvlərimin toxunulmazlığı necə olacaq və onu qanunvericiliyə daxil edib. Mən tamamilə razıyam sizinlə ki, bu da o getmək ovqatının ifadəsidir. Deməli, Lukaşenko da bir şeylər eşidib, artıq o da necə deyərlər, yır-yığış eləmək haqqında düşünür. Və nəhayət, mən Maduro haqqında danışmaq istəyirəm. Venezuelanın prezidenti Maduro haqqında danışmaq istəyirəm. Bir müddət bundan qabaq bizim, belə deyək, daha diqqətli izləyicilərimiz xatırlayarlar. Azərbaycan ictimai siyasi həyatında da çox müzakirə olunurdu. Çox böyük xalq hərəkatı var idi Venezuelada. Və orada müxalifət hətta parlament seçkilərində 2016-cı ildə qalib gəldi. Parlament keçdi müxalifətin nəzarətinə. Sonra Maduro həmin parlamenti öz aləmində ləğv etdi, amma onlar da barışmadılar. Və Venezuelada faktiki iki hakimiyyətlik yarandı. Sonra Maduro iki dəfə seçki keçirdi. 18-ci ildə prezident seçkiləri keçirdi. Deməli, o seçkiləri müxalifət baykot elədi. Yeri gəlmişkən burada bizim baykot siyasətimizə mız qoyanların nəzərinə. Baxın, o qədər güclü bizə baxanda seçkin üstü olan, yəni cəmisi 2 il öncə parlament seçkilərinin müxalifətin qazandığı ölkədə hüquq və azadlıqlar kütləvi şəkildə məhdudlaşdırılandan sonra Venezuela müxalifəti dünyanın böyük güclərinin dəstəyini alar. 50 ölkə tərəfindən real hakimiyyət kimi tanınan Venezuela müxalifəti 2018-ci ilin prezident seçkilərini baykot etdi. 2020-ci ilin dekabrında parlament seçkilərini baykot etdi. ABŞ tərəfindən Maduro'ya qarşı çox sərt sanksiyalar tətbiq olundu 2019-cu ildən başlayaraq və bu sərt sanksiyalar nəyə gətirib çıxardı? Venezuelanın 30 milyard dollar varidatına həbs qoyuldu və bu ötən illərin ərzində Venezuela 232 milyard dollarlıq neft satmaqdan məhrum edildi. Nəticədə nə yarandı? İndi Maduro heç öz ordusunun da maaşını verə bilmir. Çox dəhşətli bir sosial fəlakət yaşanır Venezuelada və indi həmin Maduro məcbur oldu. ABŞ-la razılığa gəldi ki, yaxşı, mən razılaşıram ki, həmin müxalifətin o həbs elətdirdiyi, güllələtdirdiyi müxalifətin iştirakı ilə, onların bərabər təmsilçiliyi ilə beynəlxalq müşahidəçilərin nəzarəti altında 2024-cü ilin ikinci yarısında prezident seçkiləri keçirdirəm və bu barədə artıq diyaloq da başlatdı, razılığa da gəldi. Venezuela müxalifəti ilə, amma mənə imkan verin ki, bir azacıq heç olmasa neft satım maaşları ödəyə bilim, çünki ordunun da maaşını verə bilmirdi. Beləlik ki, ABŞ da ona müəyyən bir kvota ayırdı ki, bir miqdar neft sata bilər, səhiyyə məsələləri ilə bağlı başqa zəruri tələblərini dövlətin yerinə yetirməkdən ötürü. Demək ki, həmin o sanksiyalar öz işini gördü, 232 milyard zərərdən sonra Maduro masaya əyləşdi və bu ilin ikinci yarısına demokratik seçkilərin keçirilməsinə razılıq verib. Əlbəttə, bu o demək deyil ki, o ilin axırına qədər nəsə bir hoqqa çıxarmaz. Bu avtoritar rejim başçıları hər zaman hansısa bir, belə deyək də, başlarının altından başqa bir variant da çıxardırlar. Amma artıq dizi yerə gəlib. Yəni artıq, deməli, bu dünənə qədər düşmən elan elədiyi adamlarla diyaloq masasına oturub və başqa yolu da yoxdur. Hətta indi bir bəhanə ilə o masanı dağıtsa belə bir neçə aydan sonra yenidən oturacaq. Bunları nəyə görə sizin diqqətinizə ətraflı çatdırdım? Əziz izləyicilər, əziz həmvətənlər. Baxın, bu üç avtoritar rejim, bu üç dövlət Rusiya avtoritar rejiminin ətrafındakı ən önəmli dövlətlərdir. Baxın, deməli, Belarusla bağlı məsələ aydındır. Rusiya ilə birləşik dövlət yaradıblar, bircə dövlət kimi hərəkət edirlər və Ukraynaya qarşı savaşda da Belarus çox ciddi şəkildə kömək elədi Rusiyaya. Və nə qədər önəmlidir Belarusun Rusiya üçün hər kəs bilir. Qazaxıstan, bəlkə də MDM məkanında artıq Ukraynadan sonra ikinci ən önəmli dövlətdir.
Rusya üçün 7000 kilometr sərhədləri var. Qazaxıstandakı prosesə baxın. Və Venezuela dünyanın ən böyük neft ehtiyatlarına malik. ABŞ-ın necə deyərlər, qulağının dibində. Kifayət qədər böyük bir dövlət. Vaxtı ilə yaxşı inkişaf da etmişdi. Böyük, hətta hərbi potensialı da var idi. Və bu avtoritarlar klubunda da çox, belə deyək, fəxri bir yer tuturdu. Bunların hamısı nəyə görə təslim olmağa hazırlaşırlar? Nəyə görə hakimiyyətdən getməyə hazırlaşırlar? Bax, budur. Sizin sualınızda da bu var. Mən bu məqamın üzərində dayanmaq istəyirəm. Birincisi ona görə ki, onların hamısı bütün bu təbliğat maşınının yalanlarına baxmayaraq Rusiya-Ukrayna savaşında Rusiyanın necə aydan aya, gündən günə kiçildiyini, zəiflədiyini görürlər. Rusiyanın artıq hətta Şimali Koreyaya belə möhtac duruma düşdüyünü görürlər. Rusiyanın iqtisadiyyatının çox ciddi şəkildə çöküşdə olduğunu görürlər. Hərbi baxımdan da Rusiyanın məğlubiyyətinin çox da uzaqda olmadığını görürlər. Sadəcə başa düşürlər ki, onsuz da bu məğlubiyyət bu il olmasın, gələn il olsun, biraz müddətindən asılı olmayaraq olacaq. İşlərini ehtiyatlı tutub hesab edirlər ki, vaxt var, daha üzüsulu hakimiyyətdən getməyin yollarını axtarırlar. Bax, birinci səbəb budur. Çünki bunların hamısının himayədarı Putin Rusiyasıdır. Deməli, indi biz ona görə boşuna danışmırıq neçə müddətdir bu barədə. Bütün dünyadakı, xüsusilə də bizim regiondakı, ola bilsin bir o demək ərəb monarxiyaları istisna olmaqla, bir də təbii ki, Çin özü bir başqa bir aləmdir. Deməli, yerdə qalan avtoritar rejimlər üçün onların hamısının əsas ayağı Rusiyadır. Və Rusiyanın çöküşü bunların hamısı üçün bir belə deyək, əcəl zəngidir. Ona görə də bunlar hazırlaşmağa başlayırlar. Bu birinci səbəbdir. İkincisi, bütün bu avtoritar rejim başçılar görürlər ki, beynəlxalq birlik Rusiya ilə mübarizədə avtoritar rejimlərə qarşı özünün mübarizə vasitələrini təkmilləşdirib. Beynəlxalq cinayət məhkəməsi indi daha aktiv rol almağa başlayıb. Əgər Rusiyada super dövlət iddiasında olan Rusiyanın prezidenti haqqında həbs qərarı çıxardırsa, əgər Lukaşenko ilə bağlı artıq belə bir müraciət məhkəməyə göndərilibsə, deməli, bəşəriyyətə qarşı cinayətlər törədəcəkləri təqdirdə, artıq məsələn Belarus heç yeri işğal etməyib ki, amma öz xalqına qarşı elədikləri elə insanlıq əleyhinə cinayət kimi qiymətləndirilə bilər. Yeri gəlmişən çox maraqlı prezident olacaq və Avropa Birliyi artıq müraciət eləyib ki, Beynəlxalq Cinayət Məhkəməsi onunla da bağlı məsələyə baxsın. Deməli, Beynəlxalq Cinayət Məhkəməsi kimi bir institut girir dövriyyəyə və avtoritar rejimlərə, harada ki, xalqlar özü çarəsini tapa bilmirlər, onları susturmaqdan ötürü, onları təcrid etməkdən ötürü mühüm bir mexanizm girir dövriyyəyə və bu gün ola bilsin ki, o tam da praktik deyil, çünki hələ Rusiyadakı avtoritarizm ayaqdadır. Amma Rusiyadakı avtoritarizm çökəndən sonra artıq o Beynəlxalq Cinayət Məhkəməsinin qərarlarını hamı yerinə yetirməli olacaq. Bu çox önəmli bir vasitədir. İkinci vasitə, ABŞ qanunvericiliyində artıq qəbul etdi ki, təkcə ABŞ vətəndaşları yox, xarici ölkələrin vətəndaşları, o cümlədən vəzifəli şəxsləri də ABŞ qanunvericiliyinə görə, korrupsiyaya görə mühakimə oluna bilər. Bilirsiniz, bu necə bir inqilabi bir məsələdir? Yəni, indiyə qədər ABŞ, Avropa Birliyi deyirdilər ki, yaxşı bildik, filan kəs korrupsiya ilə məşğuldur, amma biz nə edək, o müstəqil bir dövlətin rəsmisidir, tutaq ki, nə bilim, başçısıdır, prezidentidir, baş naziridir, biz ona bir şey eləyə bilmərik. Amma indi qanunvericiliyə daxil ediblər ki, əgər hansısa müstəqil dövlətin rəsmisi korrupsiyada ittiham olunsa, onun korrupsioner olduğu faktlarla məhkəmə tərəfindən müəyyənləşdirilsə, deməli, ABŞ qanunvericiliyi belə şəxslərlə bağlı məhkəmə qərarları çıxarmağa icazə verir. Bu da başqa bir mexanizm, görürsünüzmü? Və nəhayət, üçüncü vacib mexanizm Rusiyada gözlənilən 17 mart prezident seçkilərini seçkilərdən 6 ay öncə Avropa Birliyinin parlamenti qeyri-legitim qiymətləndirib və onu tanımayacağını bəyan edir. Yəni, baxın, bir neçə il bundan qabaq təsəvvür belə eləmək olmazdı. Xüsusilə də bu Azərbaycanda hökumətin ötürməsi ilə nəyin bahasına olursa olsun seçkilərdə iştirak kampaniyası aparanlar hər zaman bunu təkrarlayırlar ki, yox, güya ki, seçki məntəqəsində birbaşa neçə ora bülleten salındığını çəkməsən, yazmasan, protokol tutmasan, o seçkinin qeyri-demokratikliyi bilinməz kimi absurd argumentlərlə gəlirdilər bizim üstümüzə. İndi görürsünüzmü?
Söhbət xalq cəbhəsində Milli Şuradan getmir. Bu boyda Avropa Birliyinin parlamenti deyir ki, seçkidən 6 ay qabaq. Bir halda ki, Rusiyada 600 nəfərə qədər siyasi məhbus var. Bir halda ki, bu ölkədə heç bir azad mətbuat yoxdur. Müxalifət liderləri ya həbsdədir, ya mühacirətdədir, ya da qeyri-legal vəziyyətdə fəaliyyət göstərirlər. Çox partiyalı rəqabət üçün heç bir imkan yoxdur. Və belə bir ölkədə seçki ola bilməz. Və seçkidən 6 ay öncədən onu elan edirlər, qeyri-legitim. Deyirlər ki, biz artıq Putinə prezident deməyəcəyik. Bu da bir başqa bir prezidentdir. Əgər bunu Avropa Birliyi kimi geosiyasi nəhəng Rusiyanın prezidentinə tətbiq eləyə bilirsə, o zaman Qazaxıstana, Belarusa, Azərbaycana, Venezuelaya niyə tətbiq eləyə bilməsin ki? Elə deyilmi? Deməli, bu dövlət başçıları öz işlərini artıq başa düşürlər ki, bu prezident də gəlir. Bəli, sizin sualınızda qoyulmuş o fikirlə mən də tamamilə razıyam. Elə İlham Əliyevin də 2025-ci ildə keçirilməli olan seçkiləri 2024-cü ilə keçirməsi, qəfil seçki təyin etməsi həmin o avtoritar rejimlərin ətrafındakı həlqənin daralması ilə bağlıdır. Baxın, biz unutmayaq Zahid Orucun açıqlamasını. Zahid Oruc, indi ona müxtəlif fikirlər ola bilər, amma fakt budur ki, İlham Əliyevin əsas PR-ını aparan bir təşkilatın rəhbəridir və seçkilər arası dövrdə də onun əsas PR-ını aparan şəxs olur, sonra da seçkilər dövründə də alternativ namizəd olur. Bu da bir başqa bir paradoks, onun üzərində dayanmaq istəmirəm. Amma nə dedi? Dedi ki, 2025-ci ilə qalsaydı seçkilər, dövlətçiliyimiz əldən gedərdi. Biz axı bilirik bunların dövlətçiliyi nədir. Bunların aləmində, leksikonunda onu biz Azərbaycan dilinə tərcümə eləsək, dövlətçilik deyəndə Əliyevlərin ailə hakimiyyəti başa düşülür. Beləliklə, İlham Əliyevin əsas təbliğatçılarından biri etiraf edir ki, onlara belə gəlir ki, seçkilər 2025-ci ilə qalsaymış, həmin ailə hakimiyyətinə böyük təhlükə ola bilərmiş. Çünki 2024-cü ildə hansı böyük geopolitik dəyişikliklərin baş verəcəyini onlar tam bilməsələr də, biz də tam bilmirik, onlar da tam bilmir, amma güman edirlər. Beləliklə, həmin o Maduranı, Lukaşenkonu, Tokayevi hesablaşmağa məcbur eləyən faktor İlham Əliyevi də işini ehtiyatlı tutmağa məcbur eləyib və ona görə də İlham Əliyev tələsib, elə bu il nə qədər ki dünya Azərbaycan-Ermənistan sülhü əldə olunsun deyə Azərbaycan hakimiyyətinin hələ nazı ilə oynayır, İndi bu məqamda, represiyalarında şiddətli bir məqamında növbəti dəfə öz hakimiyyət müddətini uzatmağa çalışır ki, sonrasına baxarıq. Deməli, mən hakimiyyət müddətimi, mandatımı artırım, saxta yolla olsa da, ondan sonra dünyada gedən proseslərə görə uyğun addımlar atıla bilər. Beləliklə, əziz həmvətənlər, bütün bu ətrafda baş verənlər, bütün bu avtoritar rejimlərdə baş verənlər onu göstərir ki, subyektiv faktorlardan asılı olmayaraq, artıq bütün avtoritar rejimlər üçün son yaxınlaşır. Və artıq biz həmin avtoritar rejimlərin domino effekti ilə çöktüklərini görməkdəyik. Artıq onların, o rejim başçılarının özü də artıq belə deyək, Bəşər Əsəd kimi məsələn silahlı müqavimət yolunu seçməkdəndirsə, belə deyək, öz yığışlarını eləyirlər, artıq üzü sulu getmək haqqında senarilər qururlar. Heç şübhəsiz ki, bir gün Azərbaycana da bu şamil olmayacaq. Əli bəy, etiraf edək ki, 2024-cü ilə böyük problemlərlə qədəm qoymuşuq. Ölkənin içi də, ətrafı da problemlərlə doludur. İlham Əliyevin ötən ilin yekunlarına və bu ilin prioritetlərinə həsr olunmuş 31 dekabr yeni il təbrikini necə qiymətləndirdiniz? İlham Əliyev ölkənin problemlərinin həllini bir kənara qoyaq, heç olmasa nələrdən ibarət olduğunu bilirmi? Qənimət bəy, İlham Əliyevin yeni il təbriki göstərdi ki, əslində İlham Əliyev siyasi baxımdan tükənib. Qarabağdan başqa danışacağı heç nə yox idi. Yəni, Qarabağda həqiqətən də bizim əskər və zabitlərimiz qanları, canları bahasına böyük hərbi uğur qazanıblar. Amma il ərzində bundan o qədər danışılıb ki, və həm də ki, yaxşı, indi bizim ordumuz nəhayət 30 il ərzində Əliyevlər hakimiyyətini etmədiyi işi edib, Azərbaycandakı bu separatizmə belə deyək, ağır zərbə vurub, onu inşallah ki, hesab eləyək ki, yox eləyib. Amma bəs orduya hansı minnətdarlığı siz göstərdiniz? Həmin ordunun, həmin o torpaqları azad etmiş igid qazilərin 60 nəfərdən artığı intihar eləyib.
sosial çətinliklərdən böyük əksəriyyəti, ola bilər bir neçə nəfər istisna ola bilər, o da müharibədən aldığı travmalarla bağlıdır. Amma mütləq əksəriyyəti çıxılmaz vəziyyətdən intihar ediblər. Hərbçilərin ikinci əmək haqqı ləğv olunub, sonradan onun 50% kompensasiya olunsa da, amma ilin sonunda onlara hansı sürprizi gətirdi İlham Əliyevin hökuməti? 5 il müddətinə pensiya yaşları artırıldı. Bu da Azərbaycan hərbçilərinə, qazilərinə olan münasibət. Veteranlara isə ümumiyyətlə o münasibət, belə deyək, çox qeyri-ciddi münasibətdir. Əslində, ələ salmadır. Bu millətin yeganə böyük hərbi zəfərinə imza atmış insanlar, canı bahasına torpaq azad etmiş insanlara 80 manat müavinət verilir. Budur həmin o böyük hərbi zəfəri bizə qazandıran veterana, qaziyə, şəhid ailəsinə, hərbçiyə münasibət. İndi ona görə də hər tədbirdə, hər müşavirədə Azərbaycan xalqına minnət qoyurmuş kimi, deməli, bütün bunların hamısını öz adına çıxmaq. Nədir ki bunlar? Bunu əlbəttə ki, Azərbaycan ordusu eləyib, tövüşdə Azərbaycan xalqı eləyib. Yaxşı tutaq ki, orada bir hissədə sənin payın olsun. Amma bütün 20 illik hakimiyyətin görəcəyi iş bundan ibarət olmalıydı. Mən yaxşı xatırlayıram, orta yaşlı və yaşlı nəsil də xatırlayarlar. Heydər Əliyev hakimiyyətə gələndən sonra bir neçə il, hər yeni il çıxışında söz verirdi ki, növbəti il Qarabağı qaytaracaq. Özü o zaman o başqa bədənə gəlmişdi. O demişdi ki, pencəyimi atıb çiynimə, özüm böyük diplomatik bacarıqla heç bir güllə atmadan Qarabağı azad eləyəcəm. O şüarla Azərbaycan xalqına vəd verilmişdi. Amma indi nə oldu? 30 il ərzində həmin o işğal olunmuş ərazilər tapdaqda qaldı və sonda da yenə Azərbaycan əskəri, zabiti, həmin o kasıb ailələrdə böyümüş bizim əskərimiz canı bahasına o torpaqları azad etdi. Amma bu ölkənin nə qədər problemi var? Onlardan nəyə görə danışmadı İlham Əliyev? Axı biz bu barədə dönə-dönə danışırıq. Bu ölkənin 3 milyondan artıq əmək qabiliyyətli insanı işsizdir. Nəyə görə onlarla bağlı heç nə demədi? Hamı görür bunu, statistikada bunu təsdiq eləyir. İldən ilə Azərbaycanda boşanmaların sayı artır, evlənmələrin sayı azalır. Doğulan uşaqların sayı ildən ilə azalır, ölənlərin sayı artır. Ölkə böyük bir demografik faciə yaşayır. Yüz minlərlə ailələr dağılır. Həmin bu son illərdə dramatik şəkildə artan boşanmaların mütləq əksəriyyətinin arxasında sosial səbəblər durur. Evsizlik, şəraitsizlik, işsizlik, yoxsulluq durur. İnsanlar ailələrdə uşaq dünyaya gətirə bilmirlər. Başa düşürlər ki, bu günləri uşaq dünyaya gətirmək böyük bir məsuliyyət deməkdir. Yüz minlərlə, milyonlarla insan çörək dalınca ölkəni tərk edir. Hər yerə gedirlər, hər yerə. Polşada gedib ofisiant işləməyə həsədlə baxır Azərbaycanlılar. Kanadaya gedənə bəxtəvərli yoxuyurlar. Rusiyanın Sibirin çölləri, Ukraynada o ateşin altında belə çörək qazanırlar. Gürcüstana, Türkiyəyə üz tuturlar. Kim hara gedə bilərsə buradan gedir. Yalnız gedə bilməyənlər burada qalırlar. Bu qədər acınacaqlı durumda nəyə görə İlham Əliyev bu ölkənin real problemlərindən danışmırdı? Nəyə görə izahat vermirdi ki? Bəs uzun illər fəxirlə ölkədə ümumi daxili məhsulun artımını özünün xidməti kimi təqdim edirdi ictimaiyyətə? Nəyə görə Azərbaycanda indi ümumi daxili məhsul 0,8% artıb? Amma hakim ailəyə və oliqarxlara məxsus olan bankların gəlirləri 18% artıb. Bu barədə danışa bilərdimi? İzah eləyə bilərdimi? Nəyə görə ölkədə bu qədər iqtisadi yavaşlama var? Nəyə görə Azərbaycanda hələ də o 1 milyona yaxın insan Qarabağdan məcburi köçkünlər oturublar, 3 ildən artıqdır ki, azad olunmuş torpaqlarına dönə bilmirlər. Baxın, xırda bir müqayisə deyəcəm sizə. Ukrayna bizdən daha dəhşətli bir savaşın içindədir. Bizim Ermənistanla olan savaşımız, əlbəttə ki, Rusiya-Ukrayna savaşı ilə müqayisə oluna bilməz. Rusiya doğrudan da böyük bir gücdür. Hərbi gücdür, iqtisadi gücdür, böyük bir ərazidir, böyük bir dövlətdir. Və Ukrayna onunla savaş aparır. Baxın, Rusiya ilə 2-ci ili başa çatır savaşın və Ukrayna bu il ümumi daxili məhsulunu 5% artırdı. Bu savaşın içində başlarına bomba tökülür. Super dövlətlərin biri ilə vuruşur və ümumi daxili məhsulunu 5% artırır. Müəllimin əmək haqqını 21% artırır və minə qədər yaşayış məntəqəsini vuruşa-vuruşa minalardan təmizləyir, bərpa edir qismən və ora milyondan artıq insan qayıdır öz evinə, eşiyinə. Savaşın altında, bu cür qeyri-bərabər savaş şəraitində milyondan artıq insan öz ev eşiyinə qayıdır.
Mindən artıq yaşayış məntəqəsi təmizlənir minalardan və əhali öz evinə dönür. Azərbaycan bu qədər pulla, varidatla balaca bir ərazini uzun illərdir minalardan təmizlənmirlər. Təmizlənmiş əraziləri eləyiblər ancaq agroholdinglərin əraziləri. İnsanlar durub baxırlar, orada yaddaş bağı olan Qarabağlıların nəsli artıq məhv olub bitir. Onsuz da 100 minlərlə Qarabağlı həmin o torpaqların heç azad olunmasını görmədən dünyadan köçdülər. İndi də oraya ilə müəyyən bir yaddaş bağı olan nəsil gözünün qabağında görür ki, o torpaqlar azad olub, amma Azərbaycan hakimiyyəti nə onu minalardan təmizləməyə tələsir, nə o insanları ora köçürməyə tələsir. Deməli, bir-bir orada mindən artıq obyekt dağıdılıb, mindən artıq yaşayış məntəqəsi dağıdılıb, daha doğrusu minlərlə böyük obyekt dağıdılıb. İndi deməli, onların hamısını bir-bir İlham Əliyev gərək şəxsən özü təməl qoymasında iştirak eləsin, xalqa bu təqdim olunsun. Dünyanın harasında hər bir kənddə, tax ki, tikilən məktəbin təməlini prezident qoyur. Dünyanın harasında var belə bir şey. Nədir bu xalqa bu minnəti qoymaq? Nədir bütün təbliğatı Qarabağın azad olunması və onun bərpasının üzərində qurmaq? Bilirsiniz nədir bu? Bu, başqa bir heç bir işin olmamağı deməkdir. Başqa heç bir sahədə uğurun olmamağı deməkdir. Bəli, 20 ildən artıqdır Azərbaycan hakimiyyəti neft çıxardıb satır. Bu gün də ixracatının 92% neft qazdır. İndi bu günləri bilirsiniz bizə qeyri neft sektoru kimi nəyi təqdim edirlər? Elektrik enerjisini Sumqayıtda tikilmiş deməli həmin o kimya müəssisələrində qazın vasitəsilə, qazın çevrilməsindən yaranmış müxtəlif kimya məhsullarını qeyri neft sektoru kimi bizə təqdim edirlər. Azərbaycanda heç bir real iqtisadiyyat yaradılmayıb. Bütün bu 20 ilin ərzində hətta böyük ümidlə baxılan, uzun müddət İlham Əliyevin vəd elədiyi, dirçələcək dediyi kənd təsərrüfatı belə tamamilə müflis olub. Ölkədə kiçik sahibkarlıq məhv edilib və son belə deyək o tabutuna, cənazəsinə mismarları da ilin sonunda vurdular. Birdən-birə 500 min adamın vergi yükünü 4 dəfə artırdılar. Mikro sahibkarlıqla məşğul olan 500 mindən artıq insanın birdən-birə artırıldı vergiləri 5%-dən 20%. Bunlardan ona görə danışa bilmir. Deyə bilmir ki, burada sahibkarlığa şərait yaradılır. Çünki hamı bilir ki, ölkə iqtisadiyyatı tamamilə monopoliyaların əlindədir. Korrupsiya tüğyan edir bu ölkədə. Deyə bilmir artıq əvvəlki kimi ki, yeni iş yerləri açılacaq. Çünki o milyonluq iş yerləri artıq lətifiyə çevrilir. Hamı görür ki, bu ölkədə əhalinin yarıdan çoxu, 3 milyon əmək qabiliyyətli insan işsiz vəziyyətdədir. Azərbaycanda sosial problemlərin həllinə necə danışsınlar? Minimum, dolanışıq minimumunu 270 manat müəyyənləşdiriblər. Və ölkədə işləyənlərin düz yarısı, o median əmək haqqı 480 manatdır. Amma özləri nə eləyirlər? 3-5-10 min manata yenil qarşılayırlar. Bir neçə min adam, yəni bir neçə min adam 3-5-10 min manata yenil qarşılayır. Sonra da deyirlər ki, indi buyurun, siz gedin o 270 manata, o 345 manat minimum əmək haqqına dolanın bir ay. Ona görə də ölkənin real problemlərindən heç nə danışa bilmir. Heç bir demokratik islahatlar vəd etmir. Heç bir ölkədə məhkəmə islahatından, yerli idarə etmə islahatından söhbət getmir. Ölkədə demokratiyanın prinsiplərinin bərqərar olmasını heç ağzına da gətirmir. Ona görə də bilmək lazımdır ki, Azərbaycan hakimiyyəti siyasi baxımdan tükənib, nə iqtisadi siyasətində, nə daxili siyasətində heç bir ölkə vətəndaşına perspektiv vəd etmir və ona görə də bütün siyasətini Qarabağın azad edilməsinin bütün effektini çıxarıb mənimsəməkdə görür və Qarabağ torpaqlarının bərpasının təbliğatını bundan sonraki siyasi fəaliyyətində də əsas istiqamət kimi görür. Çünki başqa heç bir iş bacarmırlar. Bu sahələrdə əldə olunmuş, ordunun sayəsində əldə olunmuş uğuru isə mənimsəməkdə ustadırlar. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın, kanalımıza abunə olun. Əli bəy, biraz emosional görünə biləcək bir sualım var. Çox saylı və müxtəlif auditoriyalı YouTube kanallarında keçirilən sorğular göstərdi ki, Azərbaycanda xalqın 80-90% istədiyi şəkildə bayram keçirə bilməyib. Xalqda bayram ovqatının olmadığı, hətta buradan, yəni bu qədər uzaqlardan da görünür. Nəyə görə əhalinin böyük əksəriyyəti bayramlarda belə bayram ovqatı yaşaya bilmir? Azərbaycanlıların üzündən gülüş, sevinç nəyə görə çəkilib? Qənimət bəy, sualınızın cavabını qismən elə sualın içində də var.
Bu dediyiniz sorğular göstərdi ki, bəli, ölkə əhalisinin 80-90% bayram stolu açmaq iqtidarında deyildi. Təqribən 60% ümumiyyətlə heç qeyd etmədilər bu bayramı. Yerdə qalan 20-30% arası insanlar da 100 manata tövüşdə bu bayramı yola verdilər. İndiki qiymətlərlə 100 manat nədir? Bunu da bizi izləyənlər hamısı başa düşürlər. Beləliklə, birinci səbəb budur ki, bu ölkə əhalisinin 80-90% üçün bayram qeyd etməyə maddi imkan yoxdur. Masalar boşdur. İnsanlar o bayram süfrəsini açmaq iqtidarında deyillər. Bayramları bayram eləyən həm də o bayram süfrələridir. İndi azərbaycanlıların mütləq əksəriyyəti üçün o bayram süfrələrini açmaq qeyri-mümkündür. Bax, bu birinci səbəbdir. Ailə başçılarını dərd götürür bayram yaxınlaşanda. İndi evdə uşaqlar varsa uşaqlar, əvvəlki zamanların bayramlarını xatırlayan yaşlılar, onların hamısı məyus olurlar və ailə başçılarının necə iki qat olduğunu görürlər və ona görə də sevinə bilmirlər. Ona görə də insanların üzündən gülüş yoxa çıxıb, insanları maddi sıxıntılar sıxır, əyir, alçaldır. Ona görə də insanlar real bayram ovqatı yaşamırlar. İkinci faktor isə onunla bağlıdır ki, bilirsiniz, təkcə yoxsulluq yox, həm də ədalətsizlik insanları sıxır. Bir var ki, obyektiv səbəbdən insanlar yoxsulluq yaşasın. Məsələn, mən xatırlayıram, yaşlı nənələrdən, babalardan eşitmişdim, təbii ki, kitablardan oxuyub, filmlərdən görmüşdüm. İkinci dünya müharibəsi zamanı sovet xalqı çox dəhşətli aclıq yaşayır. Amma onlar görürdülər ki, hamı bu aclığı yaşayır. Və bütün bu aclıq ona görə yaşanır ki, vətən azad olsun, işğaldan azad olsun. Bütün resursların hamısı orduya səfərbər olunub və ona görə də onlar çox işləyirlər, az yeyirlər, tam yoxsul şəraitdədirlər. Amma onlar bunun xifətini çəkmirdilər. O mənada ki, bilirdilər ki, hamı belə kasıb yaşayır. Amma indi insanları yoxsulluqdan da daha çox sıxan haqsızlıq və ədalətsizlikdir. İndi insanlar görürlər ki, əslində bizim məmləkətimiz, bizim ölkəmiz çox zəngindir. Əslində bu ölkənin çox-çox böyük miqdarda pulları var. Və bu böyük miqdarda pullardan az, kiçik bir qrup istədiyi şəkildə azğınlıqla istifadə edir, su istifadə edir. Onlar demək olar ki, belə deyək, harın həyat tərzi sürürlər. Biraz əvvəl mən dedim bunu. Adicə yeni ili qarşılamaq üçün 5-10 min manatlıq deməli, özləri üçün proqramlar təşkil edirlər. Bunu Azərbaycan xalqı görür. Bir qrup insan bu ölkədə hər şeyə sahibdir. Gözlə görünən, gəlir gətirən, bütün müəssisələr, banklar, otellər şəbəkəsi, nə bilim, telefon şirkətləri, istehsal müəssisələri, böyük ticarət mərkəzləri, agroholdinglər, bunların hamısı kiçik bir qrupa məxsusdur və onların ətrafında da kiçik mini klanları var. Bir neçə min adamdır bu adamlar. Bu bir neçə min adam üçün hər şey olar. Onlar fironluq edirlər. Onlar çox azğın həyat sürürlər. Hətta mən sizə deyərəm ki, məsələn, kapitalist ölkələrində o özünün yaxud da ailəsinin varidatı hesabına zəngin yaşayan insanlar belə həyat tərzi yaşamırlar. Onlar daha ciddi, təvəzzükar həyat yaşayırlar. Amma burada korrupsiya yoluyla, haqq etmədən, vəzifəsindən su istifadə edərək, xalqın sərvətini talan eləmək hesabına böyük varidat qazanmış insanlar azğın həyat tərzi sürürlər və həmin o yoxsul insan bunu görür. Ona görə də onun yoxsulluğu ona iki qat ağır təsir göstərir. Baxın, və həmin insanlar düşünürlər, nəyə görə mənim ölkəm bu qədər zəngin ikən, bu ölkənin varidatı bütün daşınır Londondakı offshore hesablara, Avropadakı bahalı obyektlərə, dünyanın hər yerindəki offshore hesablarda, banklarda milyardlar yatızdırılır. Ölkənin içində dəbdəbəli obyektlər tikilir bir qrup adam tərəfindən, amma mən öz ailəm üçün bir bayram masası təşkil edə bilmirəm, süfrə aça bilmirəm. İnsanlar bunun dərdini yaşayır. Bax, bu da əlavə bir gərginlik səbəbidir. İnsanlar özlərinə sual verirlər ki, yaxşı, bizim bu qədər sərvətimiz var. Neft, qaz, yüksək qiymətə, ildənlə qiymətlə artır, satılır. Oturduğumuz yerdə 10 milyardlarla dollar hər il pul gəlir, amma bu ölkədə deməli, şəhidimiz bütün qonşu ölkələrin şəhidinə, onların belə deyək, o hərbçisinə, həyatını itirmiş hərbçisinə münasibətdə
müqayisədə az qan pulu alır. Qazimiz həmin ölkələrdəki müharibə veteranlarından, onların bu müharibədə sağlamlığını itirmiş şəxslərindən az müavinət alır. İşləyənimiz onlardan az əmək haqqı alır. Pensiya yaşımız onlardan yüksək. Orta əmək haqqı onlardan az. Minimum əmək haqqı onlardan az. Bütün başqa parametrlər üzrə deməli, həyat səviyyəsi bizdə aşağı, amma heç bir sərvəti olmayan, hətta Gürcüstan və Ermənistan kimi ölkələrdə belə, Qazaxıstan kimi, Özbəkistan kimi ölkələrdə, Belarusda belə, baxın, neçə ildir ağır sanksiyaların altındadır Belarus, orada belə həyat səviyyəsi bizdən yüksək. Bütün parametrlərə görə insanlar bunun dərdini çəkirlər. İnsanların üzü ona görə gülmür. Və insanların üzü ona görə gülmür ki, bu ölkədə iki gündən bir ölkənin siyasi həyatının gündəmi siyasi məhbus mövzusudur. Bu ölkənin ən ləyaqətli insanları, bu millətin danışan dilləri şərlənərək həbs olunur. Balaca bir ölkədə 258 nəfərə gəlib çatıb artıq siyasi məhbusların sayı. Nə qədər böyük bir təbəqə əhatə olunur? Bunların arasında tanınmış müxalifət liderləri var. Tofiq Yaqublu kimi, Quba Dibadoğlu kimi, ölkənin tanınmış ziyalıları var, xanımlar var, müharibə veteranları var, igid gənclər var, prinsipial cəhətçilər var. Bunların arasında hər cür insanlar var, inanclı insanlar var. Onlar sadəcə inancına görə şərə düşüblər. Bu insanların hamısının çevrələri, bütövlükdə xalqımız şahiddir ki, bu ölkədə insanlar şərlənir. Onlara qarşı polis zorakılığı tətbiq edilir, işgəncə tətbiq edilir. İnsan həyatı çox ucuzdur bu ölkədə. Məmurlar istədiklərini eləyirlər. Bu ölkədə şikayətlərə baxma mexanizmi yoxdur. Ədalət tapma mexanizmi yoxdur. Bu ölkənin insanı bu ölkədə özünü necə reallaşdıracağını bilmir. Bu ölkənin gəncliyi özü ilə bağlı, ailəsi ilə bağlı planlar, xəyallar qura bilmir. Bu ölkədən qaçmaq haqqında düşünür. 24 yaşa qədər gənclərin 25-dən biri işləyir. Qalanları işsizlər ordusundadır. Ali təhsilli gənclər böyük bir işsizlər ordusu yaradıblar bu ölkədə. Milyonlarla insan bu ölkədə kirayələrdə yaşayır. Artıq Sovet hakimiyyəti dağılandan sonra ev almaq o qədər məşğullaşıb, o qədər çətinləşib ki, indi çox müşkülə çevrilib artıq öz halal qazancınla ev ala bilmək. Azərbaycan gəncliyi evsizliyin əziyyətini çəkir. İki qat olur, yaşlanır. Oğlunu, qızını evləndirir kirayələrdə. Necə üzü gülsün bu adamların? Ailələr dağılır. Övladlar atalarını, atalar övladlarını görmürlər. Bu ağır şərtlər altında illər gəlib keçir. Amma bu zəngin məmləkətin insanının həyat səviyyəsi yaxşılaşmır ki, yaxşılaşmır. İllər gəlib keçdikcə bu ölkədə varlılar daha da varlanır, kasıblar daha da yoxsullaşır. Ona görə də bu ölkənin üzü gülmür. Bu ölkənin üzünün gülməsi üçün ilk növbədə bu ölkəyə ədalət və azadlıq gəlməlidir. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın. Əli bəy, 7 fevralda keçiriləcək qəfil seçkiləri sizinlə müzakirə etmək istəyirəm. Seçki kampaniyasının bir ayı artıq arxada qalıb. Yəni, seçkilərin keçirilməsinə də cəmi bir ay vaxt qalıb. Ancaq ölkədə seçki kampaniyasının getdiyi qətiyyən hiss olunmur. Sizcə nəyə görə? Bu arada sizin seçkiləri boykot etməyinizin başqa bir rakursdan da tənqidinə rast gəldi. İddia olunur ki, müxalifətin seçkiləri boykot etməsi cəmiyyətdə onsuz da zəif olan seçki vərdişlərini daha da zəiflədə bilər. Bu ideyaya və iddiaya əslində münasibətiniz necədir, Əli bəy? Qənimət bəy, həqiqətən də seçkilərin təyin olunmasından keçən bir ayın ərzində heç bir seçki adına ciddi bir fəaliyyət olmuyor. Heç nə ilə yadda qalmıyor. Əgər ölkədə hansısa bir əcnəbi turist varsa, məsələn, onlar bilməzlər ki, bu ölkədə seçki kampaniyası dövrüdür cüya. Axı biz də olmuşuq, bilirik ki, xarici ölkələrdə seçkiyə məsələn bir ay qalmış nələr yaşanır. Amma Azərbaycanda bunların heç bir əlaməti yoxdur. Nə deməkdir bu? Buradan iki nəticə çıxır. Birinci məsələ odur ki, biz haqlıyıq ki, ölkədə azad, ədalətli seçkilər üçün heç bir zəmin yoxdur. Və 7 fevrala planlaşdırılan da hər nədirsə seçki deyil. Seçki belə olmur. Seçkinin rəqabəti olar, seçkinin intriqası olar, seçkidə yarış olar, yarışan tərəflərə şans tanınar, seçkidə fundamental azadlıqlar təmin olunar. Amma bunların heç bir Azərbaycanda yoxdur
və Azərbaycanda bütün demokratik institutlar məhv edilib, mətbuat məhv edilib, müxalifət tam blokadiya alınıb, vətəndaş cəmiyyəti çox ağır vəziyyətə salınıb, həddindən artıq çoxlu sayda siyasi məhbusların olmağı cəmiyyətdə qorxu yaradıb, sərbəst toplaşma azadlığı 5 ildir tamamilə qapadılıb, insanların özünü ifadəsi üçün heç bir imkan qalmayıb, televiziyalar tamamilə hökumətin kontrolunda, nəzarətində, qəzet artıq bir institut olaraq sıradan çıxıb, mən deməli, başqa kütləvi informasiya vasitələrində, başqa ölkələrin mətbuatını görəndə ki, orada hələ də qəzet alırlar, oxuyurlar, onun xifbətini çəkirəm ki, necə azərbaycanlılar artıq qəzet mədəniyyətini tamamilə itirdilər. Artıq Azərbaycanda azad qəzet olmadığına görə, hökumət qəzetlərində xalq oxumadığına görə bu informasiya vasitəsi tam olaraq sıradan çıxıb. Baxın, belə bir vəziyyətdə heç bir seçki kampaniyası əlaməti hiss olunmur və bizim o tezisimiz təsdiqlənir ki, ölkədə heç bir azad ədalətli seçki üçün imkanlar yoxdur. Yox, əgər kimsə desə ki, bunun əksini deyiləsək, yox, siz iştirak etmədiyinizə görə bu vəziyyət yaranır. Siz iştirak etsəydiniz, siz boykot etdiyinizə görə bu vəziyyət yaranır. Və siz boykot etməsəydiniz, fərqli bir mənzərə yaranardı. Onda da həmin adamlar etiraf eləmiş olurlar ki, bu ölkədə deməli, bu seçkiləri boykot eləyənlərdən başqa ciddi bir müxalifət yoxdur. Onda da bunu gərək etiraf eləsinlər. Ya gərək etiraf eləsinlər ki, həqiqətən ölkədə seçki üçün şərait yoxdur, ya da etiraf eləsinlər ki, bu seçkini boykot eləyənləri xalq eşidib və seçkini əsas qüvvələr boykot elədiyinə görə hər hansı bir seçki həyəcanı da yoxdur. Sualınızın ikinci hissəsindəki məqama toxunmaq istəyirəm. Bəli, mən də rast gəlmişəm ki, seçkilərin doğrudan da azad ədalətli keçirilməsi üçün şərait yoxdur, amma o biri tərəfdən də müxalifətin ardıcıl boykotları seçkidə iştirak ənənəsini unutdurur. İştirakçılıq da önəmlidir həqiqətən və bu vərdişi azərbaycanlılar itirir. Formal olaraq belə görünə bilər. Amma bilirsiniz, biz gərək hər şeydə, o cümlədən siyasətdə də səbəblə nəticəni qarışdırmayaq. İndiki seçkiyə olan o apatiya, o biganə münasibət ona görə yaranıb ki, seçki üçün şərait yoxdur, seçkinin özü yoxdur, rəqabət yoxdur. Əgər seçki olsa, insanlar qısa bir müddətdə seçkiyə gələcəklər. Baxın, mən sizə bir örnək verim. Əziz həmvətənlər, siz hansı seçkidə ən çox adamın iştirak elədiyini görmüsünüz, yaxud eşitmisiniz? Çünki gənclər var ki, onlar az seçki görüblər. Mən çox rast gəlmişəm ki, həddindən artıq çoxlu sayda insan tanıyıram ki, onlar deyiblər ki, mən bir dəfə seçkidə iştirak eləmişəm, o da 92-ci ildə Elçibəy prezident seçiləndə olub. O zaman həqiqətən də qısa müddətdə həmin o keçirilən seçkilərə çox böyük bir maraq oldu və insanların mütləq əksəriyyəti o seçkilərdə iştirak elədi. Amma ondan əvvəl axı Sovet hakimiyyəti olmuşdu. Rəsmən tək partiyalı sistem var idi axı. Biz harada qazanmışdıq o bacarıqları, o seçkidə iştirak vərdişlərini? Heç yerdə qazanmamışdıq. Amma necə oldu bəs heç bir xüsusi vərdişimiz olmadan birdən-birə Sovet hakimiyyətindən keçdik çox partiyalı sistemə və birdən-birə də 92-ci ildə o cür gözəl seçki keçirdik, alternativli, çox adamın iştirakı ilə, qarşılıqlı nəzarət şəraitində, xüsusi bir şikayətlər olmadan necə oldu bəs bu? Çünki insanlar mesaj aldılar ki, bu dəfə seçki olacaq. Bu dəfə seçki olacaq, bu dəfə yarış olacaq, bu dəfə alternativlər olacaq, azad imkanlar var bu dəfə və insanlar o saat gəldilər seçkiyə. Və bugün əgər insanlar seçkiyə getmirlərsə, seçkiyə bütün maraq ölübsə və seçkidə iştirak vərdişi aradan qalxıbsa, bu ona görə deyil ki, müxalifət boykot edir. Bu ona görədir ki, Azərbaycan hakimiyyəti seçki institutunu məhv edir və müxalifətin boykotu səbəb yox, nəticədir. Seçki institutu ləğv olunduğuna görə biz iştirak eləmirik. Kaş ki seçki olsun, biz ön sırada iştirak edirik bu seçkilərdə. Ona görə də hesab edirəm ki, bu yanlış bir yanaşmadır. Və mən sizi əmin edirəm ki, Azərbaycanda azad, ədalətli, rəqabətli seçkiyə zəmin yaranacağı təqdirdə millətimiz yenidən o qutuların başında növbə yaradar. Bax, bir anlıq fərz eləyək. Fərz eləyək ki, bizim bu çağırışlarımızı İlham Əliyev eşidir. 7 fevrala təyin elədi, onsa tək başına təyin edir də. Burada o istədiyi artıq belə deyək, qərarları Azərbaycan cəmiyyətinə hələ ki diktə eləyir. 7 fevrala tək başına heç kimlə məsləhətləşmədən təyin elədiyi bu seçkiləri
görür ki, heç bir alternativlik yoxdur, xalq tərəfindən heç bir legitimlik olmayacaq, təxirə salır. Məsələn, payıza təxirə salır. 3-4 aylığa təxirə salır. Siyasi məhbusları buraxır. Mediada debat imkanları yaradır. Sərbəst toplaşma azadlığını bütün ölkə boyu təmin edir. Və biz də dərhal deyirik ki, bu şərtlər təmin olunduğuna görə seçki komissiyaları da bərabər, məsələn, Türkiyədə olduğu kimi partiyaların iştirakı ilə yenidən formalaşır və o zaman biz təbii ki deyirik ki, biz də varıq bu seçkidə. 3-4 aydan sonra, məsələn, aprel ayında seçki olur. Aprel ayında seçki olur dediyim şərtlərlə biz də qatılırıq seçkiyə. İndi mən sizdən soruşuram. Bu ölkə əhalisinin mütləq əksəriyyəti o seçkiyə gəlməzmi? Gələr. Ona görə də burada vərdiş məsələsi nisbidir. İlk baxışda belə ağlabatan görünür. Amma əslində narahat olmaq lazım deyil. Ölkədə demokratik seçki mühiti yaranan kimi, insanlar hiss eləyən kimi ki, qutudan onların səs verdiyi şəxs çıxacaq və onların səs verməsinə qədər heç kimi müəyyənləşdirmək imkanı yoxdur ki, ölkəyə kim rəhbər seçiləcək, onların da söz haqqı, o zaman insanlar gəlib o səsindən istifadə eləyəcəklər. Ona görə də bu arqumenti mən düzgün hesab eləmirəm və hesab edirəm ki, sizin bu sualınız mənə imkan verdi ki, bəli, Azərbaycan hakimiyyətinə bu fərzən dediyimiz fikirləri elə təklif kimi də yönləndirək. Doğrudan da azad ədalətli seçkilərdən qorxmurlarsa, cəmisi 3 aylıq, 3 aylıq təxirə salırlar seçkiləri, dediyim şərtləri təmin edirlər. Biz də qatılırıq o seçkilərə və onda bütün dünya görür ki, Azərbaycan xalqı 80-90% bu seçkidə iştirak edir, yoxsa yox. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın. Əli bəy, sizə müxalif olanlar, yəni müxalifətin müxalifəti də ortaya bəzi iddialar atıb. Məsələn, deyirlər ki, seçkiləri boykotla bu hakimiyyəti dəyişmək olmaz. Bir başqası müxalifətə irad tutur ki, evində oturmaqla hakimiyyəti dəyişmək olmaz. Etiraf edirəm ki, ilk baxışda qulağa xoş gələn sözlərdir həm də. Sizin bu iddialara cavabınız nədir, Əli bəy? Qənimət bəy, əvvəla bu müxalifətə müxalifətçilik eləyənlərə demək istəyirəm ki, inanın ki, bu ölkədə repressiyalar da biz həyata keçirmirik. Onların bir çoxu Azərbaycandan didərgin düşüblər, onun da səbəbkarı biz deyirik. Seçkin üstünü tamamilə məhv eləyən də biz deyirik. Ölkədəki fundamental azadlıqları məhv eləyən, siyasi yarışı aradan qaldıran da biz deyirik. Ona görə də onsuz da hökumət bu ölkədə müxalifət üçün dözülməz şərait yaradıb, onlar da bir tərəfdən bu işlə məşğul olmasınlar. Müxalifətə müxalifətçilik edən kimlərdir? Böyük bir hissəsi hökumət tərəfindən idarə olunan insanlardır. Amma mən müşahidə edirəm ki, hamısı belə deyil. Bəziləri də hansısa mənə tam aydın olmayan ambisiyaları ilə real müxalifəti məqsədli şəkildə gözdən salmaqla məşğuldurlar. Bu ancaq ambisiya ilə bağlı ola bilər. Onlara da demək istəyirəm ki, kim dedi ki, müxalifətdə ancaq bircə yeri var, onda məsələn Xalq Cəbhəsi tutub oturub orada, Əli Kərimli tutub oturub orada. Vaxt var idi bu ölkədə, mənim özümün siyasətlə məşğul olduğum zamanlarda mən xatırlayıram ki, məndən çox-çox populyar olan və ölkə miqyaslı siyasi lider kimi qəbul edilən çox saylı insanlar siyasətdə fəaliyyət göstərirdilər. Ex-prezidentlərdən Əbülfəz Elçibəy və Ayaz Mütəllibov böyük siyasi qüvvələrə rəhbərlik edirdilər. İsa Qəmbər, Etibar Məmmədli, Lalə Şövkət, Rəsul Quliyev çox böyük siyasi partiyalara rəhbərlik edirdilər. Zaman-zaman onların bir çoxu ölkədə həqiqətən də əsl lider kimi qəbul edilib. İndi onlar da aktiv siyasi fəaliyyətlə məşğul deyillər. Görün, baxın, neçə mən adam seçdim ki, ya artıq dünyasını dəyişiblər, ya da aktiv siyasi fəaliyyətlə, ən azı partiya sədri olaraq aktiv siyasi fəaliyyətlə məşğul deyillər. Onların yerini kim doldurub ki? O yer istəyən müxalifətdə mənə də yer eləyin, mənə də yer verin, mübarizə aparım deyən adamlara, obrazlı şəkildə deyirəm mən təbii ki, deyirəm ki, buyurun, o boşalan yerləri doldurun. O yerləri doldurun. O yerləri kim doldurdu ki? İndi nəyə görə hesab olunur ki, kimsə müxalifətdə özünə yer açmaqdan ötürü bu qədər məşəqqətli şəraitdə illər ərzində təslim olmadan 50 nəfər təkcə son 5-6 ildə siyasi məhbus sıralarından vermiş, 300-ə qədər inzibati həbs sıralarından vermiş Xalq Cəbhəsini mütləq yıpratmalıyam ki, mən sonra da özümü müxalifət kimi elan edə bilim. Bu necə yanaşmadır? Birinci, bunu vurgulamaq istəyirəm mən. İkincisi, əlbəttə ki, boykotla hakimiyyətə gəlmək olmaz. Kim dedi ki, biz boykotla hakimiyyətə gələcəyik? Amma kim deyib ki, avtoritar şəraitdə, avtoritarizm və indiki kimi
Əliyevlərin qurduğu, xüsusilə də İlham Əliyevin son illərdə artıq totalitarizmə keçirdiyi şəraitdə seçkidə iştirak güya hakimiyyətə gətirir. Axı biz hər zaman boykot eləməmişik seçkiləri. Biz hələ indikindən bir neçə dəfə daha nisbətən demokratik sayılə bilən şəraitdə belə seçkilərə qatılmışıq və onun da nəticəsini saxtalaşdırıblar. Bizim qatıldığımız seçkilər indiki 7 fevralda olacağına nisbətən daha açıq şəraitdə keçirilib, daha rəqabət mühitində keçirilib. Xüsusilə məsələn 2003-2005-ci il seçkilərində geniş rəqabət imkanları oldu, amma səslərin sayılması saxtalaşdırıldı. Amma ən axırıncı dəfə iştirak elədiyimiz hətta 2013-cü ildə də indikinə baxanda imkanlar böyük idi. Heç olmasa o zamanlara qədər məhsul stadionunda, rayonlarda bizim mitinglər keçirmək imkanlarımız var idi. İndi o imkanlar da yoxdur. İndiki qədər siyasi məhbus yox idi ölkədə, indiki represiyalar yox idi ölkədə. Hələ az da olsa azad mətbuat qalmışdı 2013-cü ildə. Amma indi heç bir imkanlar yoxdur. Necə olur ki, biz deməli indiki ilə müqayisədə bir neçə dəfə daha açıq bir mühitdə keçirilən seçkilərə qatılmaqla hakimiyyət dəyişikliyinə nail olamamışıq. Amma indi tam qapanmış mühitdə, heç bir rəqabətin imkan olmadığı bir mühitdə güya seçkilərə qatılsa hakimiyyət dəyişəcək. Yəni bu heç bir tənqidə dözməyən bir arqumentdir. Biz bunu dəfələrlə demişik, amma müəyyən məqsədli qruplar, xüsusilə də müxalifəti ya öz istəyi ilə ya da tapışıqla fərq eləməz. Motivi burada önəmli deyil. Müxalifəti bu cür ağır şərtlər altında, əslində məhv edilmək hökmü verilmiş hakimiyyət tərəfindən müxalifəti, o da arxadan bir cəbhə açıb yıpratmağa çalışanlar qəsdən yönəldirlər ki, guya bu ölkədə hakimiyyət dəyişikliyinin açarları müxalifətdəymiş, amma biz müxalifətçilər bu məşəqqət altında yaşamaqdan zövq alırıq. Həbsxana yollarında, həbsxananın içində və çölündə yaşamaqdan zövq alırıq. Ona görə də istəmirik hakimiyyət dəyişikliyi olsun. Baxın, xalqa qarşı çox böyük insafsızcasına davranışdır bu. Xalqa həqiqəti demək lazımdır. Hər bir çıxış yolu, hər bir dərdin dərmanı düzgün diaqnozdan başlayır. Belə sərt avtoritar rejimlərdə artıq totalitarizmə keçiddə olan belə klassik avtoritarizmlərdə nə seçkilərdə iştirak, nə boykot nəticə vermir. Bəs nə nəticə verir? İki məsələ var, iki faktor var. Ya gərək xalq çıxsın meydanlara, xalq, hansısa partiya yox. Xalqa qarşı heç bir hökumətin, heç bir represiv hökumətin gücü çatmır. Amma partiyaya gücü çatır. Bunu dönə-dönə demişik, bir daha təkrar eləyək. Ya gərək xalq hamılıqla çıxsın meydana, ya da geopolitik şərtlər dəyişsin. Yoxsa bu şərtlər qalacaqsa, bizim seçkiyə gedib getməməyimiz seçkinin taleyinə təsir eləmir. Bəs nəyə təsir eləyir? Ona təsir eləyir ki, biz öncədən bilə-bilə ki, bu seçkilər şov xarakteri daşıyır. Seçki deyil, tamaşadır, oyundur, imitasiyadır. Amma bizə təklif olunan rolu oynayırıq. Bu hökumətin diktəsi ilə hərəkət eləyirik, oturub dururuq. Bax, bu olar Azərbaycan xalqına böyük zərbə. O zaman Azərbaycan xalqı bir dəfəlik ruhdan düşər ki, onun güvəndiyi, inandığı, səs verməyə hazır olduğu, prinsipial saydığı siyasi qüvvələr də hökumətin oyununa getdilər. Biz o oyununa getməmək üçün, insanlarımızın əhəmiyyətli bir hissəsini, inamını yerə vurmamaq üçün və şəxsən özümüz vicdanlı hərəkət etməkdən ötürü bu oyunda iştirak etmirik. Amma bu oyunda iştirak etməmək o demək deyil ki, biz bununla uğur qazanırıq. Bilirsiniz bu nəyə oxşuyur? Məsələn, Ukrayna, üzr istəyirəm ki, müqayisə biraz qüsurlu olacaq, amma əslində müharibə də siyasətin zor yolu ilə davamıdır. Ukrayna Rusiyadan torpaqlarını azad eləmək istəyirdi. Bu yay ciddi bir əks hücuma cəhd elədi. Gücü çatmadı. İndi müdafiədə oturub. İndi təsəvvür eləyin ki, bir neçə nəfər ağıllı tapılır və başlayırlar, düşürlər Zelenskinin, Zalujnun üstünə ki, müdafiədə oturmaqla qələbə mi olar? Bəs nə eləsinlər? Buraxsınlar mı cəbhə xəttini? Heç olmasa təslim olmurlar ki, müttəfiqlərdən nə zamansa kömək olsa, ondan sonra yenidən əks hücuma keçərlər. Ukrayna xalqının içindən əlavə 500 min nəfər səfərbərlik olsa, yenidən hücuma keçərlər. Amma bu gün o torpaqları azad edə bilmirlərsə, nə etməlidirlər? Olanı qoruyub saxlamalıdırlar. Elə deyilmi? İndi bizim də əgər azadlığımızı, hüququmuzu, ədaləti bu ölkədə işğaldan azad eləmək imkanımız yoxdursa, bəli, necə Rusiya fiziki olaraq Ukraynadan qat-qat güclüdür, Azərbaycandakı repressiv rejim də
fiziki olarak, daxili qoşunları ilə, çeviş polis alayı ilə, banda deli ilə müxalifətdən təbii ki güclüdür. Fizika müstəvidə, güc müstəvisində əlbəttə ki güclüdür. Biz onlardan güc yolu ilə ala bilmərik bunu. O vaxta qədər ki, biz öz azadlığımızı, hüquqlarımızı xalqın dəstəyi ilə və beynəlxalq şərtlərin dəyişməsi ilə ala bilməmişik. Biz təslim olmamalıyıq. Biz alternativi ayaqda saxlamalıyıq. Biz insanların inamını qırmamalıyıq. O işlə məşğul olduq. İkinci teziz. Evdə oturmaqla dəyişiklik olmaz. Birincisi, biz evdə oturmuruq. Biz, dediyim kimi, ya məhkəmələrin qarşısındayıq, ya həbsxanların qarşısındayıq, ya içindəyik. Kim dedi ki, evimizdə oturmuşuq? Biz də evimizdə oturmuşuqsa, bəs bunu bizə deyənlər harada oturublar? Çox maraqlıdır. Deməli, bu ölkədə bütün məhrumiyyətləri yaşayanların, məhrumiyyətlərin 80-90% bugün bəzi qüvvələrin məqsədli şəkildə hədəf seçdiyi Xalq Cəbhəsi və Milli Şuranın üzərindədir. Bu ölkədə yaşanan məhrumiyyətlərin böyük əksəriyyətini siyasi müstəvidən deyirəm mən, əlbəttə ki. Sosial müstəvidə bütün xalqımız yaşayır o məhrumiyyətləri. Amma siyasi müstəvidə bu rejimlə mübarizədə alınan zərbələrin, verilən qurbanların, çəkilən cəfaların mütləq əksəriyyəti 80-90% bu düşərgənin üzərinə düşür. Amma o qurbanları verməyənlər, o əziyyətləri çəkməyib, o fədakarlığı etməyənlər, deməli, israrla həmin bax bu həbsxana yollarında, məhkəmə qarşısında, məhkəmə içində, həbsxana içində ömrünü çürüdən, ömrünü xalqına qurban verən insanlara irad tuturlar ki, siz evinizdə oturmuşsunuz, bu şəkildə dəyişiklik olmaz. Düzgün yanaşma deyil. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, əlbəttə ki, dünyanın heç yerində, hətta totalitarizm şəraitində də insanların arasında, məsələn, o keçmiş politbüroda filanda müəyyən rəqabətlər olub. Hətta saraylarda belə, mütləq monarxiyaların saraylarında belə saray intriqaları olub. Ona görə də müəyyən rəqabət elementlərinin olmasına biz dözümlü yanaşırıq. Bizim üçün önəmli olan sizin münasibətinizdir. Biz sizin ədalətinizə inanırıq. Biz inanırıq ki, siz bilirsiniz ki, bu ölkədə ən çox əziyyəti çəkən qüvvələr hamıdan çox maraqlıdırlar ki, bu dəyişiklik bu ölkəyə tez gəlsin. Axı o ağırlıq, o yükün böyük bir hissəsi bizim çiynimizdədir. Bizim ailələrimiz o məhrumiyyəti yaşayırlar. O işsiz vəziyyətdə yaşayan bizim minlərlə cəbhəçimizdir. O ailələrin, qohumların tənəsi ilə yaşayan, o iki gündən bir polis idarələrinə çağırılan bizim əqidədaşlarımızdır. Biz hamıdan artıq istəyirik ki, dəyişiklik sürətlə olsun. Amma bunu yalnız 10-15 min adamın boynuna qoymaq və insanlara onu aşılamaq ki, güya bu ölkənin taleyini xilas eləmək, bu 10-15 min fədakar insanın əlindədir, onlar qəsdən dəyişmirlər. Bu xalqa edilən haqsızlıqdır. Çünki insanlara bu təlqin edildikcə, insanıq, hamımız arzuluyuruq ki, mən şəxsən qurban vermədən, fədakarlıq etmədən, əlimi daşın altına qoymadan yaxşı bir iş olsun, günün birində səhər açılsın, görüm ki, mənim də ölkəmdə demokratiya var, daha mən Polşaya ofisiant işləməyə qaçmayayım. Elə öz ölkəmdə rahat yaşaya bilim, burada biznesimi qurum, uşaqlarımın gələcəyini burada təmin edə bilim. Amma belə olmur axı, əziz həmvətənlər. Və bunu sizə kim təqdim eləyirsə, kim təlqin eləyirsə, o sizə yaxşılıq eləmir axı. Bu 10-15 min fədakar insan mütləq əksəriyyəti işsiz. Mütləq əksəriyyətinin hər birinin tarixçəsini oturub araşdırsaz bir sənədli filmə dəyər. Ailələrinin yaşadıqları, özlərinin yaşadıqları. Demək olar ki, mübarizəyə qurban verilmiş, yarımçıq qırılmış ömürlər var bu mübarizədə. Və bütün deməli bu fədakarlığı eləyən insanları üstəlik də güya dəyişikləri bunlar tək başına eləyə bilər bizsiz. Amma eləmirlər demək düzgün yanaşma deyil. Və ilk növbədə xalqı aldatmaq cəhdidir. Xalqın başının altına yastıq qoymaq cəhdidir. Xalqla açıq danışılmalıdır. Bəli, mən bunu hər fürsətdə deyirəm, yorulmadan deyəcəyəm. Bizim kimi ölkələrdə xilasın yolu hamılıqla mübarizədən keçir. Əziz həmvətənlər, bu 10-15 min olsun 20 min fədakar insan seçkidə iştirak eləsə də nəticə olmaz, boykot eləsə də olmaz. İcazəli mitingə də getsə nəticə olmaz, icazəsiz mitingə də getsə nəticə olmaz. Ayda bir dəfə də aksiya keçirsə nəticə olmaz, ildə birində keçirsə nəticə olmaz. Biz çox olmalıyıq, çox. Mən yeri gəlib onda demək istəyirəm. Tez-tez rast gəlirəm mən. Danışırıq. Böyük əksəriyyəti bilirəm trollarda, amma səmimi şəkildə oraya yazanlar da var. Bəs çıxış yolu deyin bizə.
Bəs biz demək olar ki, hər 3-4 proqramdan biri bu barədə danışır bu da. Çıxış yolu çox olmalıdır, əziz həmvətənlər. Bax, bu vaxtaşırı bizim danışıqlarımız, sizə xitablarımız ondan ötürüdür ki, daha çox sayda insan öz taleyinə sahib çıxsın. Daha çox sayda insanı biz inandıraq ki, şəxsən sən, Əli, Əhməd, Vəli, əlini daşın altına qoymalısan, şəxsən sən də qoşulmalısan bu prosesə. Sənin töhvən olmadan, sənin iştirakın olmadan, kütləvilik olmadan, yalnız bu 10, 15, 20 min nəfər müxalifətçinin gücü çatmır bu işləri görməyə. Sizsiz alınmır. Hamı qoşulmalıdır bu prosesə. Onsuz da sizsiz alınmayacaq. Bir gün mütləq, o necə deyərlər, ətəyinizdən daşları tökəcəksiniz və qoşulacaqsınız bu prosesə. Və o zaman, bunu inamla deyirəm, hamımız peşman olacaq ki, biz nəyə görə vaxtında daha kütləvi şəkildə çıxmadıq meydanlara? Niyə görə biz uzun illərimizi itirdik, amma hamılıqla qalxıb azadlığımızı tələb eləmədik? Biz ki, hamılıqla qalxıb azadlığımızı tələb eləyəndə azad ola bildik. Deməli, biz 5 il, 10 il, 15 il bundan qabaq da hamılıqla azadlığımızı tələb etsəydik, qovuşa bilərdik azadlığımıza. Bunun peşmançılığını çox yaşamamaqdan ötürü, onsuz da gec qalmışıq, amma heç olmasa bundan sonra qoşulmaq lazımdır bu siyasi fəaliyyətə. Əslində bu siyasi fəaliyyət də deyil, taleyin uğrunda mübarizəyə qoşulmaq lazımdır. Əli bəy, ölkədə siyasi məhbusların sayı rekord həddə çatıb. Ən son məlumatlara görə siyasi məhbusların sayı 258 nəfərdir. Xalqın siyasi məhbuslara verdiyi dəstəyi yetərli sayırsınızmı? Qənimət bəy, həqiqətən də çox narahat edicidir ki, Azərbaycanda bu qədər məhbus var. Baxın, 258 nəfər 10 milyonluq ölkə üçün nə deməkdir? Bu o deməkdir ki, Azərbaycanda hər 1 milyon insana 26 siyasi məhbus düşür. Məsələn, müqayisə eləyək bunu, bu saat dünyanın tiranlıq hesab elədiyi, minlərlə üzərində sanksiya olan, işğalçı hesab olunan, 17 martda keçirəcəyi seçkilər öncədən tanınmayan Rusiya ilə. Rusiyada isə 600 nəfər siyasi məhbus var. 600 siyasi məhbus 150 milyon nəfər üçündür. Deməli, orada hər milyona 4 siyasi məhbus düşür. Azərbaycanda hər milyona 26 siyasi məhbus düşür. Təsəvvür elədinizmi, əziz həmvətənlər? Görün, Rusiyadan belə təqribən nə qədər? 6-7 dəfə artıq Azərbaycanda siyasi məhbusların, adam başına düşən məhbusların sayı var. Nə qədər şiddətli bir represiyadır. Həm də, məsələn, Rusiyada bu yeni situasiyadır. Rusiyada əvvəllər bu qədər siyasi məhbus olmuyor. Heç orada, məsələn, uzun illər 30-40 nəfərdən artıq olmuyor siyasi məhbuslar. Heç, belə deyək, 3-4 milyona bir nəfər olur. Yəni, bizim miqyasla götürsək, Azərbaycanda, məsələn, o, demək, 3-4 nəfərin olması kimi siyasi məhbus. Yəni, yox kimidir bu. Amma Azərbaycanda 30 ildir bu belədir. Mən bütün bu illərin ərzində Azərbaycanda bir il xatırlamıram ki, ölkənin həbsxanalarında siyasi məhbus olmayan. Bu nəyi göstərir, əziz həmvətənlər? Bir tərəfdən bu onu göstərir ki, Azərbaycanda çox sərt represiya var. Baxın, bu ölkədə hələ də təslim olmayan, azadlığı canı bahasına ölkənin içindən həqiqətləri deyən çoxlu sayda insanların hələ də var olması səbəbindən bəlkə də bizim həmvətənlərimiz bu represiyanın nə qədər miqyaslı olduğunu tam təsəvvür eləmirlər. Onlar görürlər ki, hələ də danışanlar var, mübarizə aparanlar var, aksiya keçirənlər var. Bəlkə ona görə hesab edirlər ki, o qədər şiddətli deyil. Amma bu rəqəmlər o represiyaların şiddətini göstərir. Nə qədər şiddətli bir represiya var bizim ölkəmizdə. Və bu həm də onu göstərir ki, Azərbaycan xalqı müqavimət göstərir. Bəli, biz əgər minlərlə indiyə qədər həbsxanadan keçmiş siyasi məhbusların müqaviməti olmasaydı, Azərbaycan bugün bir mənalı şəkildə Türkmənistan idi, Tacikistan idi. Nəyə görə biz olmamışıq Türkmənistan? Minlərlə insan Əliyevlər iqtidarı zamanı siyasi məhbus həyatı yaşayıb, amma Azərbaycan xalqı hələ bugün də susmuyub. Bugün də Azərbaycan xalqının hələ də alternativləri var və azacıq seçmə imkanı olan kimi Azərbaycan xalqı həmin alternativlərini seçəcək. Ona görə də, əziz həmvətənlər, biz fərqində olmalıyıq yaşadığımız çətinliklərin. Və bugün artıq hamıya aydın olur ki, represiyalar Azərbaycan cəmiyyətinin bütün spektrini əhatə eləyir. Bütün spektrini. Dindarları əhatə eləyir, inanclı insanları əhatə eləyir. Qərbə inteqrasiya tərəfdarlarını
Əhatə eləyir mi? Eləyir. Kişilərə əhatə elədiyi kimi qadınları da əhatə eləyir mi? Eləyir. Yaşlıları əhatə elədiyi kimi cavanları, gəncləri də əhatə eləyir mi? Eləyir. Savadlıları da, savadsızları da eyni gözlə görürlərmi? Görürlər. Bugün ölkənin ən savadlı insanları həbsxanalardadır. Çox vaxtı bizim vəkil dostlar zarafatla, ironiya ilə Şurdaxanı akademiyası, universiteti deyirlər. Görün, ölkənin ən tanınmış iqtisadçısı, bütün dünyada tanınmış iqtisadçısı Qubad İbadoğlu orada. İqtisadçı alim Nazım Bəy Dəmirli orada. Ölkənin ən bacarıqlı və cəsur jurnalistləri Sevinc Vaqif qızı kimi, Ülvi Həsənli kimi, Nərgiz Absalamova kimi, Əziz Bəy kimi, Kanal 13-ün rəhbəri Əziz Orucov kimi, Teymur Kərimli kimi və çoxlu sayda jurnalistlər hamısı oradadılar. Ölkənin ən tanınmış siyasi xadimləri, başda da Tofiq Yaqublu olmaqla, Qarabağ müharibəsinin gerçək qəhrəmanı, oğlu da bu müharibələrdə, ikinci müharibədə şərəflə iştirak eləmiş, xəstə ola-ola müharibədə iştirak etməli olduğu halda edib, özü də həmin o Qarabağ savaşının birincisində könüllü gedib, böyük qəhrəmanlıqlar göstərib, dördüncü siyasi məhbus həyatını yaşayır. Cəbhəçilər, xalq cəbhəsinin o mətin, mübariz fəalları Niyaməddin Əhmədov kimi, xalqımızın əslində qüruru olan bir gənc, Əlzamin Salayev kimi, regionlarımızda millətimizin təəssübünü çəkən, sözünü açıq deyən, ürəklə, cəsarətlə deyən bir insan, bir cəbhəçi, Elxan Əliyev kimi insan, çoxlu sayda bizim cəbhəçilərimiz, müxalifətçilər, ictimai fəallar, jurnalistlər, vətəndaş cəmiyyəti fəalları saymaqla qurtaran deyil ki, bunların hamısı həbsdədir. Və indi hamı görür ki, Azərbaycan hakimiyyəti hamımıza eyni gözlə baxır. Qadın, kişi fərqi qoymur. Gənc, yaşlı fərqi qoymur. Savadlı, savadsız fərqi qoymur. Qarabağda döyüşən, döyüşməyən fərqi qoymur. Yetər ki, sən Azərbaycanı sevirsənsə, azad sözünü deyirsənsə, tabi olmursansa, bu ölkədə dəyişiklik istəyirsənsə, sən artıq qara siyahdasan. Azərbaycan xalqı fərqində olmalıdır. Əgər bu ölkənin ən ləyaqətli, savadlı, cəsur insanlarına bu şəkildə gözlərini qırpmadan divan tuturlarsa, bu ölkədə repressiyalar bu dərəcədə tüğyan edirsə və bu insanlar öz şəxsi maraqlarına, ailələrinin maraqlarına görə yox, bu millətin təəssübünü çəkdiklərinə görə repressiyaya məruz qalırsa, bizim onların taleyinə bicanə qalmağa haqqımız yoxdur. Bəli, mən hər fürsətdə deyirəm, bir qayda olaraq məhkəmələrin qarşısından bu mesajı verirəm. Heç olmasa onlar üçün məhkəmələrə gəlin. Heç olmasa sosial şəbəkələrdə onların müdafiə kampaniyalarına qoşulun. Axı o insanlar şəxsi maraqlarına görə o qazamatı seçməyiblər. Onların mütləq əksəriyyəti bilirdilər ki, onlar həbs olunacaqlar. Amma mövqelərindən bir addım geri qoymayıblar, sizə güvəniblər. Azərbaycan xalqının ədalət hissinə güvəniblər. Ona görə də əzizəm vətənlər, baxın, mən şəxsən heç bir partiya mənsubiyyəti fərqi qoymadan, siyasi ideoloji fərq qoymadan bütün siyasi məhbusları dəstəkləməyə çalışıram. Təəssüf ki, hökumətin konveyeri o qədər sürətlə işləyir ki, hamısına çatdıra bilmirəm, hamısına diqqət göstərə bilmirəm, hamısının adını çəkə bilmirəm, bəlkə hamısının məhkəməsində iştirak edə bilmirəm. Amma mən çalışıram, cəbhəçilər, bizim əqidə dostlarımız çalışır, amma bu tək bizim işimiz olmalı deyil, əziz həmvətənlər. Sizə müraciət edirəm, siyasi məhbuslara hər fürsətdə dəstək olun. O insanların haqqı var sizin dəstəyinizi gözləməyə. Çünki o insanlar bu millətin haqq və azadlıqlarının özünə qaytarılmasından ötürü öz azadlıqlarını qurban veriblər. Biz də gərək onlara hər fürsətdə sahib çıxaq. Beləliklə, dəyərli izləyicilər, Əli Kərimli ilə bugünkü söhbətimiz başa çatdı. Lütfən bizdən ayrılmadan öncə yayını bəyənin, paylaşın, kanalımıza abunə olun və əlbəttə salamat qalın.